Əbədiliyi, əbədiliyi qədər də təkrarsızlığını yaşayan təbiətin ən böyük möcüzələrindən biri onun rənglər dünyasıdır. Rənglərin əlvanlığını, min bir çalarını, gözəlliklərini təsvir etməkdə isə çox vaxt rəssam fırçası da aciz qalır. Azərbaycan təsvirincə sənətinin inkişafında özünə məxsus yeri olan akademik Mikayıl Abdullayev də məhz belə sənət inciləri yaradan sənətkarlardan idi. Həyata nikbin baxışı, dərin müşahidə qabiliyyəti, qeyri-adi rəng duyumu, bir də ki, təbiətin bəxş etdiyi nadir istedad hələ gənclik illərindən onun kamil rəssam kimi formalaşmasına öz təsirini göstərməyə idi. Bir il sonra rəssam o dövrün romantikasını əks elətdirən Mingəçevir işıqları, onlardan cəsə Saadət qurucuları əsərini yaratdı. Bakı metrosunun Nizami stansiyasının dekorativ təsviri üçün işlədiyi mozaikalar rəssamın monumental rəngkarlığa qiymətli töhfəsi olur. Bundan sonra neçə eskiz cilalanacaq, neçə sənət əsəri yaranacaq. Bu əsərlər ölkədən ölkəyə, ünvandan ünvana uçacaq. Azərbaycan təsviri sənətinin şöhrətindən xəbər verəcək. Dünyaya gözümü açan gündən yolların vurğunu olmuşam. Ən yaxşı tabloların qəhrəmanlarını bu yollarda, doğma torpağa bağlı, əməyə bağlı adamların arasında tapmışam.